Bu isə bizim əhvalımıza yaxşı təsir göstərir. Ümumiyyətlə, insan əhval-ruhiyyəsinə müxtəlif faktorlar təsir göstərir. Bu havadır, bu onun mövcud çalışdığı məkandır, ortamdır və çox işləmək əhvalın azalmasına səbəb ola bilir. Olur. Və biz nədən danışırıq? Gərgin iş rejimi. İş rejimindən, iş vaxtlarının tənzimi və bilirsiniz ki, bununla bağlı da xüsusi göstərişlər verildi. Artıq monitorinqlər də başlandı. İndi bir sözə. Birinci yerə bundan başlayacağıq biz bugün. Bəli, və studiyamızın qonağı da var. Bu Telesəhərin ilk qonağı isə Dövlət Əmək Müfəttişlik Xidmətinin mətbuat katibi Aynur Osmanqızıdır. Aynur, sabahın xeyir olsun. Sabahınız xeyir olsun. Həm də bizim zamanlar bizim həmkarımız, media nümayəndəsi olaraq. Çox xoşdur səni görmək Aynur proqramımızda. Sizi də görmək çox xoşdur. Və başlayaq Aynur xanım məsələmizə. Söhbət nədən gedir? Bu iş saatlarından bağlı monitorinqlərin aparılması. Biz bilirik, bu qanunvericiliklə 8 saat tənzimlənir və artıq olduqda necə olmalıdır əslində? Bu deyirlər overtime, yəni əlavə olaraq ödənişlərin olması filan. Bax, bu məsələyə də aydınlıq gətirək. Birinci monitorinqdən başlayıq, düzdür, sonra keçərik ora. Dünən Cənab Nazir Sahir Babayev qeyd elədi, 8 saatlik iş rejimi vəziyyətlə nəzarət olunması məqsədi ilə monitorinqlər artıq bununla bağlı hazırlanır, hazırda təkliflər hazırlanır və yaxın günlərdə hökumətə təqdim olunacaq. Aha. Və təqdim olunandan sonra, müvafiq qərardan sonra bununla bağlı addımlar atılmağa başlayacaq. Yəni, artıq proses başlayıb. Bəli, bəli, proses başlayıb və Cənab Nazir qeyd etdi ki, burada iki mərhələdə olacaq. Birinci mərhələ marifləndirmə və xəbərdarlıq mərhələsi olacaq ki, təbii ki, bizə olan şikayətlər, Nazirə olan şikayətlər, müraciətlər baxılacaq, araşdırılacaq. Marifləndirmə xarakterli, xəbərdarlıq xarakterli köməkliklər olunacaq, yəni müraciətlər olunacaq və ikinci mərhələdə isə artıq müvafiq qərardan sonra təbii ki, bunlar bununla bağlı nömrəni bəlkə xatırladaq, olsun ki, müraciət etsinlər, hər hansı bir belə halla üzləşdikdə, bir qaynar xətlərimi ki, tutaq ki, hər hansı bir müəssisədən, hər hansı bir təşkilatdan və yaxud fərdi sahibkardan olsun, sizə necə müraciət edib bildirsinlər ki, konkret olaraq, bax, bu müəssisədə iş saatları bu cürdür, amma bu cür olur. Aydındır. Əmək və Əhalinin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 142 qaynar xətti. 142 qaynar xətti. Vətəndaşlarımız müraciət eləyə bilər, şikayətlərini, müraciətlərini, hətta təkliflərini belə bizə bildirə bilərlər. Və onu da qeyd edim ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin rəsmi saytı var, orada əlaqə bölməsi var, oradan olan əlaqə nömrələrinə, mail ünvanlarına və hətta Sosial Müdafiə Nazirliyinin bütün demək olar sosial şəbəkələrdə, yəni Facebookda, bəli, Facebook, Twitter, Instagram, bütün platformalarda varıq və bizə birbaşa olaraq oradan da müraciət edə bilərlər və ardıcıl olaraq bütün müraciətlərə cavab veririk. Bəli. Və gəlin elə ondan davam edək ki, işə götürən və işə götürülən arasında təbii ki, əmək müqaviləsi də bağlanmalıdır və bu əmək müqaviləsi hansı şərtlərə əsaslanır, hansı şərtlər orada öz əksini tapır? Çünki bəzən görürsün ki, işə götürülən o öz haqlarını, hüququnu bilmir. Bəli, bu kimi problemlər yaşanır. Amma gəlin bu barədə də məlumat verək, maariflərdirək tamaşaçılarımızı. Qeyd edeyim ki, biz davamlı olaraq nazirlik olaraq xidmət olaraq il ərzində marifləndirmə tədbirləri keçiririk. Həm paytaxtda, həm də regionlarda marifləndirmə tədbirləri il ərzində keçirilir. Həmçinin sosial şəbəkələr vasitəsilə bu marifləndirmə işlərini davam etdiririk. Və əmək müqaviləsi məsələsinə gələndə isə marifləndirmə istiqamətimiz, əsas istiqamətlərimizdən biri qeyri-rəsmi məşğulluğun qarşısının alınmasıdır. Bəli. Və bununla bağlı davamlı olaraq vətəndaşlarımıza səslənirik ki, əmək münasibətlərini rəsmi formada qursunlar, əmək müqaviləsi bağlasınlar. Çünki əmək müqaviləsi ancaq əmək müqaviləsi bağladığı şərtlərdə onlar əmək və sosial hüquqlarından istifadə edə bilirlər. Ölkə başının tapşırığı bununla bağlı. Bəli, cənab prezident bununla bağlı hər çıxışında demək olar ki, tapşırıq verir ki, əmək münasibətləri rəsmiləşdirilsin, rəsmi formada olsun. Çünki əmək münasibətləri rəsmiləşdirilmədiyi şəkildə işçilər əmək və sosial hüquqlarını itirirlər, həmçinin elə bugünkü mövzumuza uyğun olaraq normal iş şəraitində işləmək, məcuniyyət hüququndan istifadə etmək,
pensiya hüququ və digər sığorta hüququ və digər hüquqlarını itirirlər. Çünki bəzən işə götürülənlər günah elə onların özlərində olur. Çünki onlar bu öz hüquqlarını tələb eləmirlər. Bəli, yəni. Özləri razılaşırlar belə. Bəli, işçilər hüquqlarını bilmirlər. Bu səbəbdən də ilk bu rəsmiləşmə məsələsində nə edəcəklərini bilmədikləri üçün bəzən, belə deyək ki, qurbana çevrilirlər. Bu əmək müqaviləsi məsələsinə gəldikdə isə əmək məcələsində əmək müqaviləsi ilk olaraq yazılı formada bağlanılır. İki nüsxədə biri işə götürəndə qalır, birini işçiyə verirlər. Amma hal-hazırda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin elektron informasiya sistemində əmək müqaviləsi bildirişi alt sistemi fəaliyyət göstərir ki, əmək müqavilələri ancaq kağızda deyil, mütləq şəkildə həmin müqavilənin bildirişi həmin alt sistemə yerləşdirilməlidir. Bundan sonra həmin əmək müqaviləsi hüquqi qüvvəyə minir. Və qeyd edim ki, əmək müqaviləsi bildirişində bir bölmədə sırf bu, bugünkü məsələ ilə bağlıdır. Əmək şəraitinin şərtləri bölməsi var orada, müqavilənin həmin bildirişində. İşçilər özləri təbii ki, ora baxa bilirlər. Baxanda görəcəklər ki, həmin əmək şəraitinin şərtləri bölməsində onların iş rejimi, neçə saatlıq iş rejimində işləyirlər. İşləri nə vaxt başlayır, bitir, nahar vaxtı nə vaxt başlayır, bitir. Bax, elə yeri gəlmişkən bu sözün bu məqamına deyil. İş vaxtından artıq işə cəlb olunan işçilər. Yer, bax, hansı halda icazə verilir? Hı-hı. Və bir də ödənişlər məsələsindən bağlı bu dəqiqələrdə soruşurlar, daha çox zəng vururlar ki, sırf olaraq bir işçi qalıb və elə bir vəziyyət yaranır ki, əmək haqqı nə qədər olur? Bəli, bu məsələlərini gəlin aydınlaşdıraq ki, tutaq işçi qalıb iş vaxtından əvvəl və bunun tənzimlənməsi məsələsi. Bu məsələ 8 saatlıq iş rejimi məsələsi, əmək məcəlləsinin 89-cu maddəsindən tənzimlənir. Gündəlik iş norması 8 saat, həftəlik iş norması isə 40 saatdır. Ən çox bizə olan müraciətlərdən biri də odur ki, 6 gün işləyirəm, buna qanunvericilikdə icazə verirlər. Bəli, əmək məcəlləsində 6 günlük iş rejiminə bu belə qeyd olunur. 2 istirahət günü olan iş həftəsi və 1 istirahət günü olan iş həftəsi. Bu əmək məcəlləsində tənzimlənən məsələdir. Lakin burada da bu 89-cu maddədə olan 40 saatlıq, həftəlik 40 saatlıq norma aşılmamalıdır. Yəni bu qadağandır. Əgər 5 günlük iş həftəsində gündəlik 8 saat cəmi 40 saat eləyirsə, 6 günlük iş həftəsində isə 1 günlük 7 saat normanı aşmaq olmaz. Yəni məcəlləyə görə bu qadağandır. Yəni 6 gün işləyirsənsə, gün ərzində 7 saat işləməlisən. Bəli, əmək məcəlləsində bu cür tənzimlənir bu məsələ. Qeyd etdiniz, iş vaxtından artıq işlərə hansı vaxtda cəlb olunmaq olar? Yəni əmək məcəlləsində demək olar ki, çox geniş formada bu məsələ öz əksini tapır. Xüsusən qeyd edim ki, burada təbii fəlakətlər olanda, istehsalat qəzası baş verəndə, fövqəladə hallar baş verəndə bunun baş verməsi və qarşısının alınması üçün hərbi vəziyyət elan olunanda və yaxud tezkorlanan malların itkisinin qarşısının alınması məqsədi ilə iş vaxtından artıq işlərə, işçilərin cəlb edilməsinə icazə var. Burada da hansı hallarda? Bir neçə hal var ki, mən xüsusilə qeyd edim ki, ağır və zərərli hallar işlərdə işləyən işçilər varsa, bunlar gün ərzində 2 saatdan artıq onları icazə verilmir ki, iş vaxtından artıq işlərə cəlb olsun. Bunu daha da belə deyək ki, məlumatlandırmaq lazımdır. Daha çox məlumatın əlçatanlığını təmin etmək lazımdır. Bax, bu siz dediklərinizin böyük əksəriyyətində biz demək olar ki, daima olaraq, nazirlik olaraq, xüsusən nazirlik mətbuat xidməti olaraq bu maarifləndirmə işlərini görürük. Hətta nazirlik bayaq qeyd elədim, il ərzində maarifləndirmə tədbirləri keçiririk həm Bakıda, həm regionlarda. Yəni bu məsələlərin vətəndaşlarımıza çatdırılması, onların öz hüquqlarını bilməsi və bunu tələb etməsi bizim üçün çox vacibdir. Qısa zamanda edirik. Bunun nəticə verəcəyinə inanırıq. Təşəkkür edirik sizə. Uğurlar arzu edirik. Çox sağ olun. Və əziz dostlarımız, indi isə biz Telesport Sal'la davam etmək istəyirik. Çünki Ənxan, sizin idmanın aranız necədir? Çox yaxşı. Yaxşıdır. Özünüz də edirsiniz. Onda Telesport Sal'da biz idman rubrikamızı təqdim edək. Kim ki idman etməyi düşünürsə, vaxtı və zamandır.